Salam əziz Ofis 9 izləyicilərimiz, xoş gördük yenidən sizləri əzizlərim hardayıq Zabratda. Yoldan cəmi 100 metr məsafədə, yəni ki Zabrat məscidinin tam yaxınlığında, magistral yola, obyektlərə tam yaxın məsafədə əzizlərim. 4 sotun içində 4 otaq əzizlərim. Mülkiyyətdə kupça. Gəlin bura. Baxın burada gördüyünüz kimi belə geniş, maşallah olsun, yaşıllığımız əzizlərim. Hələ ondan da əlavə əzizlərim, evin arxa tərəfində də həyətimiz var dostlar. Baxın, çox gözəl, geniş. 4 sotun içində gördüyünüz baxın maşallah olsun, çox geniş əzizlərim. Getdik evin içinə sizi tanış edeyim. Dostlar, evimiz xatırladıram. Evimiz kombi sistemli evdir dostlar. Kommunallərdə qazı, suyu, işığı hamısı var. Gördüyünüz kimi bütün pəncərələr, reşotkalar da hazır vəziyyətdədir əzizlərim. Baxın bura belə bir koridor sistemli evdir dostlar. Koridor sistemli evdir. Gördüyünüz kimi bax bu dayandığımız yer istipoldur əzizlərim. İstipoldan getdik. Bax burada belə bir geniş maşallah olsun ev şəxsi tikili evdir əzizlərim. Qoşa daşla inşa olunmuş evdir. Burada da belə bir böyük gördüyünüz kimi ikinci yataq otağımız dostlar. Getdik o birisi otaqlarla sizləri tanış edeyim əzizlərim. Burada da baxın girişdə belə bir hamam sanuzerimiz dostlar. Hamam sanuzerimizdəki maşallah olsun duşovu kabinasına kimi hamısı ayrı. Dostlar baxın girişdə bax o birisi tərəfdə gördüyünüz kimi burada belə bir koridor sistemlidir. Burada geniş mətbəx mebelidir əzizlərim. Bu mətbəx mebeli qalacaq və ya başqa əşyalar əgər istəsəz ev sahibi ilə danışıb saxlatdıra da bilərsiniz əzizlərim. Gəldik bura. Burada da gördüyünüz kimi maşallah çox böyük qonaq otağımız dostlar. Bax ətrafa bax, hündürlüyünə baxın dostlar. Evimiz çox hündürdür. Yəni 3 metrədən bəlkə də nə bilim 4 metrəyə kimizdir. Yəni bax burada da belə bir gördüyünüz kimi yataq otağımız əzizlərim. Evimizin qiymətinə gəldikdə dostlar, evimizin qiyməti 90 min manata deyilir. Real alıcı ilə inşallah endirim də olacaq əzizlərim. Xatırladıram Zabratda məscidin cəmi 100 metr məsafədə dostlar, cəmi 100 metr məsafədə magistral yola yaxın, marketlərə yaxın, apteka yaxın belə bir gözəl evimizi sizə təqdim etdik dostlar. Allah alana da satana da xeyir versin.